Salam, əziz YouTube izləyiciləri, tələbələr, şagirdlər və müəllimlər. Bugün bitmiş zamanların suallarına baxacağıq. Biz perfect tense forms və perfect continuous tense formlarının suallarına baxacağıq. İlk sualımızda Alex was tired as he had a holiday for a long time. Göstəriciyə baxırıq. Burada göstəricimiz fordur. For bitmiş zamanın göstəriciləri də adətən for a long time. Və bir də bizim burada baxacağımız əsas feillərin zamanlarıdır. Zamanlar bizə kömək eləyəcək. Was keçmiş olduğuna görə biz həzləri buradan çıxmalıyıq. Və for a long time bitmiş zaman olduğu üçün burada have, has, had sonra feilin üçüncü forması gəlməlidir. Burada had yalnız had gəlib, bunun özünə sonra feil gəlməyib, amma burada had, had ya da hadn't had var. Bunlar bəzən tələbələr bunlarda biraz çalışırlar ki, had necə olur? Birinci had bu zamanın hadidir. Had ya da hadn't bitmiş zaman, yəni past perfect zamanın feilidir, hadidir. İkinci feil isə had a holiday, tətil etmək feilinin bir feilidir. Ona görə ikinci feillə yanaşı gələ bilər. Have had, has had ya da had düzdür. Və burada iki cavab vardır və biri təsdiq, biri inkar. Biz nə etməliyik? Tərcümə etməliyik. Alex yorğun idi. Çünki o uzun müddətdir tətil edə bilməmişdi. Edə bilməmişdi deməli, tətil etmədiyi üçün yorğundur. Ona görə olacaq hadn't had. Tətil etsəydi yorğun olmazdı. Məntiqli olaraq hadn't had götürürük. Və ikinci sualda when we arrived home, I was tired as deməli was var, arrived var. Deməli cümləmiz keçmiş zamandadır. Biz ilk olaraq bu həvləri çıxmalıyıq. Və mən evə çatanda yorğun idim çünki dincələ bilməmişdim. Dincələ bilməmişdim. Bunun həddən sonra feil yoxdur. Bu həddə tərcümə olunur. Yəni yorğun, dincələ bilmədiyim üçün yorğun idim. Eyni məntiqlə gedir. Sonra üçüncü sualda Nancy a few short stories before she went to bed. Bu asan bir qaydasını deyim, sonra isə bunun uzun forması. Before'dan əvvəlki tərəfdə, yəni before'dan əvvəlki zaman adətən had, before'dan sonraki isə feilin keçmiş zaman forması. Belə yadınızda saxlaya bilərsiniz. Ya da başqa cür necə edə bilərik? When keçmiş zaman olduğuna görə cavablarda indiki zamanlar başqa, indiki zamanlar çıxanda zaten başqa bir cavabımız qalır. Və before'dan əvvəl hər zaman had-i yadda saxlayın. Before-la had bir-birinə çox yaxındır. Və yəni tərcümə də etsəniz görərsiniz ki, o yatağa getməzdən əvvəl Nancy ona hekayələr oxumuşdu. Yəni oxudu, hekayələr oxudu. Yəni bir yatmağa getmək var, yatağa getmək var, bir də kitab oxumaq var. İki hadisədən daha qədim hansı baş veribsə, daha əvvəl hansı baş veribsə, o keçmiş bitmiş zaman olur. Ona görə D variantıdır. We everything now it's time to leave. Now var, it is var. Burada indiki zaman söhbətidir. Burada hadlər, wordlər, packlər olmaz, qalar A və Y variantı arasında. Biz indi hər şeyi paketləmişik, getmək vaxtıdır, tərk etmək vaxtıdır, etmişik. İndiki zamanı, indiki bitmiş zaman, indiki zamana yaxın bir zaman, yəni etmişik və təsir nəticəsi də göz qabağındadır. Amma bu pack isə olmur. Yəni niyə olmur? Çünki paketləyirik, biz hər zaman paketləyirik demək. Yəni adətən eləyirik. Bu iş indiki sadə zaman olmur. Çünki burada həm də now var deyə. İndiki sadə zaman now-da olmur. Now indiki davam edici zamanda olurdu. Dördüncü sualda told keçmiş olduğuna görə burada izləri, həzləri, həvi və mitsi çıxırıq və had mit qalır və demişdik ki, before-dan əvvəlki tərəfi nə olur? Had olur. Deməli, düzgün cavabımız D variantıdır. What has your little son done? Sənin balaca oğlun nə edib? Deməli, has dediyinə görə sualı da deməli eyni zamanda verməli. Hansı zamanda sual versənsə, əgər sual demək zaman bildirən hər hansı bir zərf, hər hansı bir zaman sözü yoxdursa, eyni zamanda da cavab verməliyik. Deməli, have nə veribsə, have has götürməliyik və he də tək olduğuna görə have yox, has olmalıdır, D variantı. What have the children done in the yard? Uşaqlar nə ediblər? Onlar qardan adam hazırlayıblar. They, yəni have made a snowman. Have olmalıdır. Has olmaz çünki tək deyil, they cəmdədir. 8-ci sualda they are late, are they play, the play begun. Begun üçüncü formadır. Üçüncü forma həmişə diqqət etməliyik. Have həddən sonra feil üçüncü formada olar. Have just been olmaz. Çünki ümumiyyətlə burada have-dan sonra, play-dən sonra have gəlməz, has olmalıdır və has just begun. 19-cu sualda we are late, the bell rang.
deməli, rank yenə üçüncü forma olduğuna görə villəri çıxırıq. Bell sözünə görə have-ləri çıxırıq, qalacaq has. The bell has already rung. Yet bir deməli elə bir sözdür ki, yet olan həmişə cümlə have has inkarda olmalıdır. Bəzən də sual cümləsində də işlənə bilər, amma adətən yet olan cümlədə have has-in inkarı olmalıdır. They haven't, some of the students haven't come. Yet inkarda və sualda işlənir və indiki bitmiş zamanın göstəricisidir əsasən. Have has inkarda işlənir yet olan cümlədə. Already də indiki bitmiş zamanın göstəricisidir və burada did, were, willlər olmaz, have olar. Have olan cümləni götürürük. Çünki have indiki bitmiş zamanın göstəricisidir. After they had paid, before'dan əvvəlki tərəfdə had gəlirdi, after'dan isə sonraki tərəfdə had gəlir. Onu da bir qeyd edək, bir yerdə həmişə yadınızda olsun. After'dan sonra had plus feilin üçüncü forması gəlir. Özündən əvvəl isə nə gəlir? Keçmiş sadə zaman olacaq Y variantı. Deməli, digər zamanlarda çıxacağımız zamanlar had olunacaq willlər, have-lər çıxmalıdır. Qalır C və Y variantı. Had bitmiş zamanlar özü ilə uzlaşmır. İndiki bitmiş zaman indiki zamanla, keçmiş bitmiş zaman isə keçmiş sadə zamanla uzlaşır. Buna görə də Y variantı düzdür. The employers, the document before, yəni before vardısa, deməli, biz həm də started keçmiş zamandadır, rahatlıqla gələcək və indiki zamanlar çıxırıq, qalır C variantımız. Had signed, before'dan əvvəl had olur və sonra da keçmiş sayda zaman olur. Bax, görək, digər cavablarda nə var? Deməli, keçmiş zaman olunacaq, are və have çıxmalıydı, zaten düzgün cavabımız C variantı olur. 14-cü sualda I already the book, already indiki bitmiş zamanın göstəricisidir. Bəzən keçmiş bitmiş də ola bilər, amma dəqiqləşdirmək üçün baxırıq. Can indiki zaman olunacaq, had deyək, have olmalı. I have already read the book. Returned keçmiş zamanın göstəricisidir. Keçmiş zaman olunacaq, have-lər, has-lər çıxar. Orders indiki zamanda, has indiki zamanda olduğu çıxır. Qalır A variant, had ordered. Sonra yet var. Demişdik ki, yet olanda nə olur? Have-in, has-in inkarı. Have-in, has-in inkarı. Had var, amma burada wait indiki zaman olduğu üçün had yox, elə have götürəcəyik. B variant. Don't hurry, my mind yet. Yet olduğu üçün yenə haven't made up. Have-in inkarını götürməliyik. Deməli, since də indiki bitmiş zamanın göstəricisidir. Since varsa mütləq have has olmalıdır. She has been watching. Since-in qaydası budur. Have has ilə işlənir since. Burada da yenə since varsa have has götürürük. She has been listening. Sonra since morning yenə has been waiting. Sonra since morning yenə has been washing. Aha, burada before'umuz var. Before'dan sonra keçmiş sadə zamandırsa, before'dan əvvəl nə olur? Keçmiş bitmiş zaman. Yəni had been asking. 23-cü sualda before'dan əvvəl mütləq keçmiş bitmiş zaman olur, sonra da keçmiş sadə zaman. Deməli, tamamilə düzdür A variant. Had been playing. Sonra by the time I came home, came keçmiş zamandadırsa, keçmiş zaman olduğuna görə biz have-i, repair-i, have-i, are-ı çıxırıq. Sadəcə qalır had been repairing. Çünki keçmişdən keçmiş zaman uzlaşmalıdır. Burada da by the time I reached the office, they yenə keçmiş zaman olduğuna görə have-lər, organize ya da are olmaz. Had been organizing olmalı. Çünki keçmiş zamanla keçmiş uzlaşır. 26-cı sualda for 2 hours when I called him. Call keçmiş zamandadır. Yenə cavablara baxırıq. Keçmiş zamanda olan bir cavabımız var. O da A variantıdır. 27-də entered keçmiş zamandadır. Keçmiş zaman olduğuna görə olacaq had been playing A variantı. 28-də yet indiki bitmiş zamanın göstəricisidir. Yəni haven't, hasn't olmalıdır. Qalır bu da D variantı. 29-da before sözümüz var. Before'dan sonra keçmiş sadə zamandırsa, before'dan əvvəl had olmalıdır. Yəni A variantı. 30-cu sualda yenə before vardırsa, before'dan sonra keçmişdir. Before'dan əvvəl isə had been playing. Keçmiş bitmiş zaman. Chief is reading. Burada is'dir. Is. Deməli, is reading the business letters which already varsa indiki bitmiş zamandır. Yəni have, has. Deməli, which-dən əvvəlki söz cəmdədirsə, which-dən sonraki xəbər də cəm olmalıdır.
Yəni sağı solu bir-birindən uzlaşmalıdır, olmalıdır. Mübtədə xəbər uzlaşması olacaq have been received. Digər cavablarda isə onsuz da heç birində həfəz yoxdur. Digər cavabın onsuz da onlar səhvdir. 32-ci sualda was keçmiş zamandır. Keçmiş zaman olduğuna görə biz həvləri çıxırıq. Qalır B və D variantı. Mən axşam ac idim, çünki nahar etməmişdim. Etməmişdim ki, ac idim. Yəni olacaq hadn't. Sonra 33-də was tired keçmiş zamandır. Keçmiş zaman olduğuna görə indiki zamanları çıxırıq. Qalır hadlər B, C, Y və biz for indiki demək keçmiş bitmiş ya da indiki bitmiş zaman göstəricisidir. Burada həddən sonra feil olmalıdır. Yoxdur. Qalır B və C variantı arasında. Jack yorğun idi, çünki uzun müddət dincəlməmişdi. Bayaqki suala oxşayan bir sual. 34-cü sualda since 5 o'clock isə since olduğu üçün indiki bitmiş zaman olacaq. Bu da have has olur və Jack tək olduğu üçün have yox, has been watching D variantı. 35-ci sualda since var. Since indiki bitmiş zaman göstəricisidir və Jane tək olduğu üçün have yox, has indiki bitmiş zamanda işlənir. Sonra since var burada, since. İkinci tərəfdə isə yet var. Deməli, burada iki dənə ayrı, iki zaman göstəricisi olduğuna görə sinsə baxırıq birinci. Sinsə görə həfəz götürməliyik, həfəz. İkinci tərəfdə isə deməli, yet olduğuna görə yenə həfəz götürməliyik. Həvin həzin amma inkarı olmalıdır. Bu da olacaq A variantı. Sonra Nick, anybody, Mark at the university either. Anybody inkarlıq bildirir. Mark yenə either də inkarlıq bildirən sözdür. Bunlar inkar tələb edən sözlərdir. Və iki tərəfdə də inkar olmalıdır. Burada təsdiq var, təsdiqləri çıxırıq. Burada təsdiq var, burada təsdiq var, qalır. Nick hasn't found anybody, Mark hasn't been found at the university either. Olacaq bu D variantı. Either inkar cümlənin sonunda işlənir. Anybody də yenə inkar tələb edən bir vəzifə. We taught that game, taught keçmiş zaman olduğuna görə have-lər, will-lər və begins indiki zaman, has indiki zaman, amma had isə keçmiş zamandır və taught-la uzlaşır. Sonra 39-cu sualda has the film already started? No, it yet. Yet varsa have-həzin inkarı olmalıdır və it olduğuna görə have yox, has olmalıdır. Yəni C variantı. The lesson, take your seats please. Zəmin otomuzu yerlərinizi tutun. Nə? Dərs başlayıb. Yəni, söhbət indidən gedir. Dərs başlayıb, zəmin otomuzu yerlərinizi tutun. Başla, begins olmalıdır. Burada begin öz başına işləmir. Lesson tək olduğu üçün olmur. Qalır B və C variantı. Have, has, həddən sonra feil üçüncü formada olmalıdır. Bu feilin də özü begin, began, began olur. Üçüncü forması begandır. Ona görə biz began götürürük. Perfect zamanlarda. Yəni, olur B variantı. Burada 41-ci sualda yenə yet var. Yet olanda həfəzin inkarını götürürük, yəni B variantı. Sonra yenə burada yet varsa həfəz inkarını götürməliyik, amma diqqət eləməliyik nəyə? Informed keçmiş zaman olduğuna görə keçmişdən daha əvvəl olduğu üçün bu hadn't olmalıdır, hadn't. Yet indiki bitmiş zamanda haven't, hasn't olur, amma cümlədə başqa bir keçmiş zaman feil olduğuna görə biz bunu məcbur ondan uzlaşdırırıq və düzgün cavabımız Y variantı olur. Bu D variantının olmama səbəblərindən biri də bu he-dən sonra haven't yox, hasn't olmalıdır. Ona görə isə. Burada da eyni qayda said keçmiş olduğuna görə və yet olduğuna görə hadn't, planet, hadn't. Və D-dən də sonra hasn't yox, haven't gəlməli idi. Əcəb gəlsəydi belə, ona görə olur D variantı. Sonra before var, before varsa deməli had olmalıdır. Was da keçmişdi zaten, ona görə olacaq. Deməli, hadn't been. Deməli, burada da eyni qaydanın before və was olduğuna görə hadn't been-i götürürük. Yet indiki bitmiş zaman, yəni haven't, hasn't olan götürürük və D variantı. 47-də yet yenə yet olduğu üçün haven't, hasn't və Clark tək olduğu üçün hasn't answered. 48-də yet var, indiki bitmiş zaman və driver da tək olduğu üçün hasn't olacaq. Hasn't driven. Haven't olmaz. This film many times. I have seen many times. Yəni mən bu filmə çox baxmışam. Çox görmüşəm bu filmi. Ona görə I have seen olmalıdır.
Mən bu filmi çox dəfə görmüşəmdir. Yəni buna görə digər zamanlarda I am seeing ümumiyyətlə see ing ümumiyyətlə qəbul etməyən feillərdəndir. E, və see don't see də sadəcə olaraq bu zamanla olmur. Çünki e, adətən desəydi, bəzən desəydi, bəli, see ya da I don't see deyə bilərdik. Amma burada many times deyirsə, mən bir neçə dəfə bu filmi görmüşəm. Buna görə indiki bir zamana aid. Before qaydasına qayıdırıq. Arrived var. Before'dan əvvəl də had olmalı deyə var. Sonra burada before var və did varsa, send indikilər, gələcəklər çıxır, qalır. Deməli, had sent. She had sent all her faxes. Burada isə keçmiş olduğuna görə bu have-dən have-də indik zamanlarda onlara çıxır. Came keçmiş zaman olduğuna görə keçmişlə keçmiş uzlaşar. The children had already had dinner. Olacağı variant. 53-də return keçmiş zaman olduğuna görə haslər, islər, willlər, shalllər gedir, qalır had. Yəni Y variant. Since spring deyirsə, since indiki bitmiş zaman göstəricidir, has planted. Told keçmiş olduğuna görə haslər, typeslar çıxır, qalır C, D, Y. Tərcümə etməklə çıxa bilər. Deməli, Jane mənə dedi ki, kompüter xarab olanda onun 3 səhifə məlumatı yazılmışdı. O 3 səhifə məlumat yazmışdı, bildiriş yazmışdı. Yəni, o iş görəndə, yəni xarab olanda o qədər yazmışdı, yəni daha əvvəl baş verib. Belə baxanda C, D-yi üçü də oxşuyur əslində, amma sadəcə daha dəqiq olması üçün kompüter deyir, xarab olanda, deyir, yəni kompüter sönəndə, xarab olanda, yəni partlayanda, nəsə bir şey olanda, deməli, 3 səhifə yazmışdı. Daha əvvəl yazdığı üçün olacaq had typed. At last we found out why the police find out, keçmişlərdirsə, keçmişlər götürürük, bir dənə cavabımız var, olacaq diye variant, had arrested. My opinion about Sarah, since varsa, demək indiki bitmiş zaman olmalıdır, have has olmalıdır. Ondan sonraki boşluqda isə keçmiş zaman olmalıdır, began. Has changed and began. When did you discover that your purse keçmiş zamandadır və disappear və is has olmaz, qalar A ilə B. Və burada deyir ki, sən nə vaxt gördün ki, sənin deyir, pulqabın itib, daha əvvəl itib, yox olub. Necə olacaq B variantı. Sonra I told keçmiş zamanda və keçmiş zamandan uzlaşa bilən sent və had sent var. Burada before olduğuna görə biz konkret götürürük had sent. Burada da informant keçmişdir və yet vardısa, deməli yet olduğu üçün have, deməli hadn't olmalıdır. Əgər keçmişdə olduğu üçün hadn't signed. Əgər informs olsaydı, bu hasn't olacaqdı. Ona görə bu yet olsa belə, keçmiş zaman olduğuna görə hadn't götürürük. Altmış birdə no email, since vardısa həfəz olmalıdır və vozlar çıxırıq. Burada no olduğuna görə hasn't olmaz, iki inkar olmaz, qalar A və C variantı. Email tək olduğu üçün have yox, has olmalı. No email has been received. Yesterday she watered the flowers. Watered keçmiş zaman olduğuna görə keçmişdən keçmiş uzlaşır. Had been planting. The performance by 10 o'clock yesterday. By sözü ümumiyyətlə keçmiş bitmiş zaman göstəricisidir və by 10 o'clock yesterday dünən saat 10-a qədər deyirsə, bu keçmiş bitmiş zaman olmalıdır. By sözünə qədər, by qədər deməlidir və keçmiş zamanda zaten var deyə keçmiş bitmiş zaman işlənir. By the time bir bağlayıcıdır və by the time bağlayıcından sonra biz uzlaşmada willləri və hədləri çıxmışdıq. Have, has, had və yaxud da will, would, shall olmaz. Arrivedlər qalır A və B. Arrived keçmiş olduğuna görə has-la uzlaşmır, qalır B variantı. Had stopped və arrived. The number of wild animals, deməli, birləşməmiz var. A number of və the number of ifadəsi adamı qarışdırır biraz. The number of-un xəbəri tək olur, a number of-un xəbəri isə cəm olur. The number of sayısı deməkdir.
Deməli, vəhşi heyvanların sayısı 10 illərdir azalıb, azalır və yaxud da ki. O zaman the number of-un xəbəri təşkilsə, o zaman biz burada are olmaz, çıxırıq, were olmaz, have olmaz və decline yox, declines olsaydı olardı. Bu da olmur, qalır has declined. Yəni B variantı. Sonra the secretary had deməli no time to look through the papers because she ill for a week. Burada bizə bir dənə for kömək edə bilər, bir də no kömək edə bilər. No olduğuna görə burada inkarları çıxırıq. Digər tərəfdə isə o kömək edə bilmir, çünki bir həftədir, onun vaxtı yoxdur, çünki bir həftədir o xəstədir. Və uzlaşmaya da götürə bilirik. Ona görə uzlaşma pozulur, qalır A və C variantı arasında qalırıq. Deyir ki, onun vaxtı yoxdur, qəzetlərə, demək, kağızları gözdən keçirsin, çünki o bir həftədir, she has been ill for a week, bir həftədir ki, xəstədir. Bir həftədir xəstə olduğu üçün o baxa bilmir. Buna görə xəstə deyil desək, məntiqsiz olur, olmur. Sonra 67-də ikinci tərəfdə no və ya sözü bizə kömək edə bilər. Hadn't, hasn't, wasn't-lar çıxa bilərik, çünki inkarda bir cümlədə iki inkar olmur. She-dən sonra have olmur. Bu da qalır, yenə D variantı. Has been, has been. 68-də when father returned from work, return keçmiş zamandadsa, willlər, haslər, islər, yəni haslər çıxırıq, qalır D variantı. Had been doing. Sonra 69-cu sualda when I got to the stadium, got keçmiş zaman olduğu üçün biz konkret indikilər və gələcəklər çıxırıq, had been playing olur. Since varsa yenə həfəz olmalıdır. Həfəz cavab A və B və Y variantında var. Children cəm olduğu üçün həz yox, həv olmalıdır. Sonra yet vardısa həfəz inkarına baxırdıq, amma burada said feili bizi neyinir, göstərir ki, biz bunu keçmiş bitmişdə verməliyik. Yəni, indiki bitmişdə yox, hadn't olmalıdır. Burada yenə yet var. Have'ın, has'ın, had'ın inkarı olmalıdır. Mütləq inkar olmalıdır. Qalır A, B və D variantında. Və bu uzlaşmaya da baxmalıyıq. Hədlə həz uzlaşmaz. Bu keçmişdədir, bu indikidə olmur, qalır D variantı. 20 dəqiqədir ki, hesablama edir, amma hələ cavabı tapa bilməyik. Yenə yet varsa, have'ın, has'ın inkarı olmalıdır. Bütün cavablar silinir, avtomatik olacaq. They have been writing, bir də haven't finished. Eyni qaydadır. Yet var, for 20 minutes var. Yet olduğu üçün biz inkarları götürməliyik. Haven't, has'ın inkarı qalır. B və D. Hadn't və has uzlaşmır, qalır has been doing və hasn't finished. Yet indiki bitmiş zamanda haven't, hasn't olmalıdır. B və E variantı və burada were ilə has uzlaşmır, ona görə qalır B variantı. Have been waiting və hasn't come. 76-cı sualda for 2 years var. For bitmiş zaman göstəricisidir. Həfəz olmalıdır. Bozlar çıxırıq və ikinci səhvdə yet vardısa, yet olduğu cümlədə have'ın, has'ın inkarı olmalıdır. Qalır A və C variantı. Burada isə A-da indiki bitmişlə keçmiş bitmişdə olmur. Bir cümlədə qalır A variantı. Has been planning, bir də but she hasn't earned. 77-də since var. Since-dən qabaq indiki bitmiş zaman qoyuruq. Have, has olur. Has been watching. İkinci tərəfdə yet vardı. Hadn't, hasn't, amma uzlaşmaya görə yenə has-lə has ola bilər. Eyni qayda burada da since-lə yet var. Yenə hadn't olmur. İndiki bitmişdir. İzləri çıxırıq, qalır has been və hasn't finished. 79-cu sualda isə yenə baxırıq since var və yet var. Yet olduğu üçün digərlərini çıxırıq. Burada uzlaşma pozulmuş olur. A variantda da uzlaşma pozulur və qalır B variantı. Have been listening və haven't focused on yet. Deməli, 79 sual idi. Perfect zamanlar bitdi. Gələn həftədən zamanların ardını birlikdə həll edəcəyik. Sağ olun, hələlik.